Azərbaycan Respublikasının tarixi 1991-2021-ci illər kitabının müəllifi tarix elmləri doktoru Musa Qasımla, layihənin rəhbəri və elmi məsləhətçisi Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev, elmi redaktoru İbrahim Zeynal oldu. Təqdimat mərasimində nəşrin ictimaiyyət, tarixçilər, politologlar üçün əhəmiyyətindən və əsas məğzindən danışdılar. Qeyd olundu ki, kitabın Qarabağ zəfərindən sonra ərsəyə gəlməsi olduqca əlamətdar və qürur vericidir. Bu nəşrdə Azərbaycan tarixinin son 30 illik dövrü, xalqın müstəqillik və azadlıq uğrunda keçdiyi yol, müasir dövrdə sürətli tərəqqi və inkişaf, xüsusilə Qarabağ zəfəri və onun nəticələri geniş təhlil olunur. Bu layihə tariximizin daha dolğun və ətraflı əks etdirilməsi istiqamətində atılmış ilk addımlardan biridir. Nəşr tariximizin zəfər və yüksəliş mərhələsi ilə yekunlaşır. Düşünürük ki, bu Bakı Dövlət Universiteti tərəfindən atılmış bu ilk addım həm mütəxəssislər, tələbələr, müəllimlər, geniş ictimaiyyət üçün çox dəyərli və etibarlı bir mənbə olacaqdır və bir arzumuz da Azərbaycanın daha da böyük zəfərlərinin əks olunduğu növbəti kitabların yazılmasını deməli kimi layihələrin həyata keçirilməsidir. Kitabın 384 səhifədən ibarət birinci cildində 1991-2003-cü illərdə Azərbaycanın siyasi tarixinin ən vacib məqamları qələmə alınıb. 520 səhifəlik ikinci cilddə isə ən mötəbər mənbə və ədəbiyyatlardan istifadə edilməklə 2003-2021-ci illər araşdırılıb. Günay Bünyadzadə, Elçin Tağıyev, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri.